Bugün birində uşaqlar günü. Hər kəs çöldədir. Mən bir gün səhər tezdən başladı. Bibim oğlu gəldi. Çox gözəl sürpriz oldu. Hamımız üçün çox gözəl sürpriz oldu. Və bibim oğlu sağ olsun mənə xadnaqda alıblar. Aslında bir de var idi. Onu evde işledim. Bunu çölde. Bu daha güzeldi. Funksiyalar daha çoktu. Hündürdü. Yaxamlar, yani səsimdə dəyişiklikdə hiss edirəm ki, burada bir nəvəsi gəlib mikrofona. Sağ olsunlar. Yaxşı varlar. Anaş. Yavaş qəza törə dersin. Yaxşıdır belə? Yaxşıdır, yaxşıdır. Ha? Səhv et. Təşkillə get. Mən deyirəm bunu düz yavaş yürüsün. Hələ qədər. Məsələ necə var biraz? Səhv et. Sola get, sola. Arada təlimimdən danışdı. 700 skamyakaya. Ha? Özümə atım sağ ol. Aferin. Skamyakadan ötürdü. Ayağımla. Yaxşı, mən də biləm anası ötürdü. Bilmirəm, özətli mən yolcu göstərim. Dibələsin, beləsin. Oldu, bilişdiniz? Yox. Yox, mən də onu. Bir iki dəfə gəlsin. Hə. Aynısı vardı. Fəhmi müəllim. Sola get yazdım. Ha? Gəl bir skamyakaya yapışsan anası. Başlayacağım bakalım, mən alayım. Neçədə təlimləşdir? Verəm. Hə? Təlim- Pulsuz. Elə. Neçədə? Həftədə neçə dəfədir? Bugünkü təlimimiz bitdi, indi gedirik evə tərəf. Aslında evə gedirik. Daha doğrusu mən dedim ki, Xayçay. Anam günlər qırmadı. Ortalığa qoyalım. Siparişten geldi, çaylar gördük. Günlərim uşaq bayramıdır. Bütün uşaqlara təbrik edirəm. Hətta böyük olanları da təbrik edirəm. Mənim 23 yaşım olsa da, mənə kiçik hədiyyələr gəlib. Özümü 3 yaşında uşaq kimi apardım. Gəlin başlayaq. İlk öncə mənə Spotify aldı ki, sənə bir uşaq hədiyyəsi almışam. Sonra qələm setini gətirdim, mənə göstərdi. Mən də sevindim, çoxlu sevindim. Buna qələm seti çox xoşuma gəldi mənim. Böyle şeyler de var. İyi bak. Yer düşende gösteririm. Böyle şeyler de var. Gelen setinin içinde flamaster her şey var. Sonra böyle bir abadokumuz var. Abadok. Yaraşdı mı? Bunu da kardeşim alıp mənim üçün. Ümumiyyətlə, qardaşımın çox gözəl zövqü var. Mənim ad günüm olanda da mənə tac almışdı. Sonra belə qolbaq alıb İran formasında yəqin ki, gördünüz qolbağın. Özüm də çölə çıxmışdım.
Belə bir şirniyyatlar aldım. Belə bir şirniyyatlar aldım. İçində balaca top yumru çikolatlar var. Sonra belə bir şey var. Aile formasında konfetimiz. Ben bunun tadına bak. Belə. Sonra ən məşhur olan xam kukuzu var. Sağ olsun, bundan neçə vaxt axtarırdım. Qardaşım mənim üçün tapdım. Şəhərdən tapdım. Gəlin açıq, içində görək nə var. Bunu açdım, xam açdım, gəldim. Bu desən xanımlar üçündür. Qardaşım sağ olsun mənim üçün alıb gəldi. Desən oğlanlar üçündür bu. Bir qızlara içmələrin içindən çıxacaq. Dostlar, hər canlı dəqiqələr. Bəs maraqlı, görək hədiyyəsinin içindən nə çıxacaq. Xam kukuruzun boşaldırıq, çıxarıq, görək içindən nə çıxacaq. Nəhayət ki, hədiyyəsinə çatdım dostlar, axırdan. Bütün hədiyyəsinə çıxdı dostlar. Vay, çox gözəl bir şey çıxdı. Rəsmlə təsvir etsin. Bizim nə qəşəng dağıranır belə. Mənim uşaq vaxtım balaca kuklalarım var. Ona zəhmət olmasa balaca kuklalarından birini gətirə bilərsən. Yoxlayaq görək. Görək. Çıxacaq mı olar? Bu sefer. Yat. Qəşəng yellənir. Qəşəng kuklamı da koydum bura. Belə bir şey. Bir şeydi. Almağa dəyər, amma anam saçımı vurmaq üçün hörüyə taxılan şeydə alıb. Vurma rezin deyirlər, nə deyirsən? Rezin də alıb. Şimdi mənə ən maraqlı olan hədiyyələrdən birindən başlayacağım. Bugün səhər belə bir hədiyyə ilə açdım gözümü. Belə içindən nə çıxar? Bunu bir-birinə hazırlayıb görə içindən nə çıxacaq. İçində mən baxmışam, sizlə də bölüşmək istəyirdim. Yumurta. Mənim ən sevdiyim, açmağı ən sevdiyim şey yumurta. Görək, bunu aça biləcəyim. Yerim tapdım. Şimdi gəlin açaq sizlə birlikdə. Ən maraqlı yerinə gəldik çatdıq. Görə içindən nə çıxır? İçindən minnoş bir ayı çıxır. Deyəsən bunu səhv eləməmişəm, ütülümü də var. Bunu aça bilsəm qəşəng olur. Yəni canım anamı verirəm, açır. Amerikanisi dostlar. Niye bu hırsızdı? Sizce niye bu hırsızdı? Amerikanisi. Sen de oyuncaklarımın yanına gittin. Hadi. Sen de gittin. Duvarın yanına. Dostlaşın yatın burada. Dostlaşlar yatırlar. Teşekkür. Minnoş bir şey. Niye ortak oldun sen? Sen de bunun buradan binde. Geçen yatırlar. Şimdi şöyle başka ne var dostlar bunun içinde? Böyle bir şey var. Gelin bunu da açaq. Üstüne baxıram, balıq düzenyalar almalıydım. Açaq dadına da baxaq. Çok teşekkür ederim Muazzam Hanım. Şimdi cez hakkınızı alayım böyle. Çok güzeldi. Aslında bunlar var. Güzeldi. Hediyelerin içinden böyle bir kofta da çıktım. Böyle notar. Amerikan kofta yazıldım. Bu da işte koftamı okudum. Çok teşekkür ederim Muazzam Hanım. Üstünde de anamın doğum tarihi var. Buna göre de çok
Teşekkür ederim. İçində Los Angeles yazılıb. 1980 yazılıb. Anamın doğum ilidir. Buna görə də ayrıca teşekkür edirəm. Sonra kutunun içində görək nə var, nə? Balaca bir iti var. İtin yanına dost it gəldi. Yəni ki, maraqlıdır. Bu da Matanın mənə hədiyyə paketini düzəltdiyindən çıxıb. Çox maraqlıdır. Sevdim ya bunu. Sonra belə bir qapı üçün, yəni qapıdan asmaq üçün belə bir şey var. Zınqırav var. Belə qapıdan keçəndə zınqırav elə xəbər verir ki, kim gəlir. Sonra burada nə var? Sonra burada saqqız var deyəsən. Sonra belə bir şey çıxdı. Açın görün nədir? Jelibon da deyəsən. Jelibon kimi bir şeydir. Sənin dadına bax. Üstündə meyvə kusuqlar var. Hər meyvənin dadını verir. Bu da jelibondur. Turş dadını jelibondur. Bu da buldokdur. Sumkaya takmalı. Sokun zadın ağzını açmaq üçün buldokdur. Yine turşular, meyvə dadında turşulardır. Yumuşacıq bir unicorndur. Çok şirindir. Her seferinde başı boy yolculuklar sırasında. Bu katlanana da. Katlananın göbeleğe oxşuyur. Görüm katlanıyor. Bir son geçen olur. Katlananda belə aldı. Mən qəşəng boks əlcəyini axladı. Kimsən də hirslənən də vurmaq üçün yumuşacıq. Bu videolar için, bu hediyeler için teşekkür ederim. Özellikle de mikrofon için teşekkür ederim bu adam. Hamınızı çok istedim.